Dostlar, bu hissənin də atmalarını atdıq inşallah. Baxın, demək, bu hissədə bala atmaları atmışıq, çıxartmışıq, çıxıntımızı almışıq. Bu hissədən çox niqqətə başlayırıq inşallah. Başlamazdan öncə də, burada görürsünüz, bu hissə mürtuvdur. Yəni, buradan bərkidib, yəni taxta bərkitmişik ki, millərimizin sağa solalığını düzəltmişik. Millərimizin sağa solalığını düzəltmişik ki, sağa sola olmasın. Və ondan sonra başlayırıq qurmağa ki, orandan sonra gəlib ora çatanda onları sökəcəyəmsin, təzdən yerinə gətirib quracaq. Baxın, mən bu hissəni deyirdim ki, görürsünüz, hamısı taxtalar gəlib burada görüşüblər bura qədər. Tam möhkəm bir yerdir. Taxtalarımız da inşallah qalxır. Və artıq o hissədən başlanılır. Sonra pul vurulur. Bu hissələrin başlıqları da çıxıntılar veriləcək. Onlar 30 santdan kəsiləcək. Demək, dostlar, bu başlıqlar qalmışdı bizdə vurmağa. Bu başlıqları vurmuşuq. Bunlar düz getdiyinə görə onlara birləşən bu başlıqlar idi, qalmışdı. O hissələr düz getdiyinə görə sol tərəfə çıxan başlıqlar qalmışdı. Bunları hamısını işlədikdən sonra və biz çıxıntılarımızın xəttini vurub kəsmişik inşallah. 30 cm çıxıntımızın xəttini vurub kəsmişik. Baxın, bu da 17 metr uzunluqda olan tərəfidir necə. Yəni, bunu hamısını iplə vurub kəsmək lazımdır, düz. Və inşallah çorniqatımıza başlamışıq. Divarın üzərinə bir az çıxartmışıq. Orada bir lük qoymuşuq. Bu formada davam edib. Gedib ora qədər. Nəzərinizə çatdırım ki, anadan, baxın, buradan arxaya qədər olan məsafədir. 10 metr 60 olmalıdır. Yenə də inşallah ölçəcəyik. Ona uyğun işimizi görəcəyik. Bu hissə bir çıxıntıdır. Bu hissə. Bu hissə yuxarıda, damdan yuxarıda olan bir çıxıntıdır. Dama, ana dama qoşulacaq. Və digər teras isə bir çıxıntıdır. Yəni, sadə paketdir əslində. Və ona qoşulan 3 sadə paket çıxıntı var. Biri üst səviyyəsi yuxarıda olan. Digər ikisi isə bundan o isə öndədir. Və salam, bu qədər bugünlük hələlik. Allahın izindən nə suallarınız varsa ünvanlandırın inşallah. Bacardığımız qədər bildiklərimizi sizinlə paylaşmağa hazırıq. Bir şeydə nəzərinizi çatdırım, dostlar. Baxın, çornipol vurarkən alınan taxtalar, əgər yeni taxta alırsınızsa, bunun üçün 3-15-ə almaq daha az itki getmək deməkdir. Və bunu vurarkən iki mismardan istifadə edin. Bir sağına, bir soluna. Çünki taxta gün dəydikcə, quruduqca ortası qalır, qıraqlar avallaşır və qalxma baş verə bilir. Və bir də baxın, sizə nə göstərəcəm. Üst səviyyəsinə baxın, çornipolun. Çünki niyə bu formadadır? Çünki bütün taxtalarımızı iplə işləmişik. Ona görə də hətta çornipolumuzun üst səviyyəsi belə düzdür. Ona görə də işdən adam baxanda zövq alırsan.